Başqa, sən nə üçün gəlmişsən? Mən buraya gələcəkdə hər hansı bir bu dəfəki kimi, yəni ani bir müharibə şəraitinə hazır olmaq üçün, yəni Ali Baş Komandan əmr verərsə, o dəqiqə Baykalda səfərbərlikdə. Başqa qızlarınız siz nə üçün gəlmişsiz bura? Bizim bu silahdan qızımızdan soruşaq. Sənin məqsədin nədir? Qız olmağına baxmayaraq, lazım gələrsə, bizdə tərəfdə duruşmalıdır. Başqa kimin nə ilə sözü var? Nə istəyəm, sən deyirsən. Silahı götürür, ver silahını. Başı cəhəndər edilmiş bu layihəsi hər kəsə anlatılacaq. Bu dəfə müharibədə qızların iştirakına ehtiyac olmadı, amma bir də ehtiyac olsa, biz də hər zaman hazırıq. Sözdən sonra yəni hər şey bitir, hər şey sözünü deyir. Bizim əsas amalımız istər post-müharibə dövründə, istər müharibə ərəfəsində, istər müharibədən sonraki bu quruculuq işlərində Gənclər İdman Nazirinin nəzdində olan bütün təşkilatlara bu qaydada gənclərimizin milliyyətə yetişməsinə xidmət etməkdir. Bunun üçün də mən bizə quzaq açan, hər zaman bizə dəstək olan Başı Gənclər Mərkəzinə, rəhbərinə, əksanına təşəkkür edirəm və Gənclər İdman Nazirinin nəzdində olan bütün müəssisələrdə, təşkilatlarda da bu kimi tədbirlərə qapılar açıq. Yetər ki, biz çox olalım. Biz çox olmalıyıq. Düşməndir, o görsün bunu ki, Azərbaycan gənci 30 ildən sonra da bu dəmir yumruğu yaşayacaq. Dərsən əlavə nəsə demək istəyiniz var, düşünürüm bəlkə. Gənclərin fikirləri həqiqətən də çox sevindirdi, xüsusilə də bizim qızlarımızın. Var olun, həmişə belə yüksək ruhda olun. Çünki gələcək bizim əlimizdədir. Təşəkkür edirəm. Təşəkkür edirəm. Hər şey vətən üçün deyirsiniz. Yumruğumuzla, dəmir yumruğumuzla. Hazır ol, hər